Şuşa şəhərinin Azərbaycan Ümumi Enerji Sisteminə qoşulması və şəhərin dayanıqlı enerji ilə təchiz edilməsi üçün Azərenerji tərəfindən Füzulidən Şuşaya 110 kilovoltluq yüksək gərginlikli elektrik veriliş xətti çəkilir. Eyni zamanda işğaldan azad edilən ərazilərin böyük hissəsini elektrik enerjisi ilə təchiz edəcək Füzulidəki 110, 35, 10 kilovoltluq şükürbəli yarım stansiyası tam yenidən qurulmaqla yanaşı enerji ötürmə qabiliyyəti artırılır. Bunun için mənbəyi İmişli yarım stansiyasından götürülməklə Şükürbəli yarım stansiyasına 51 kilometr məsafədə 110 kilovoltluq yüksək gərginlikli əlavə xətt gətirilir. Həmçinin yarım stansiyanın ümumi gücü 50 megavolt amperdən 80 megavolt amperə qaldırılır. 2 25 MW gücündə olan transformator yarım stansiyası 2 ədəd 40 MW gücündə transformatorla əvəz olunacaq. Müasir rəqəmsal avadanlıqların quraşdırılması ilə məsafədən idarə olunması, avtomatikasının mühafizəsi, müasir avadanlıqlar quraşdırılacaqdır. Ən əsası isə paralel olaraq Füzulidən Şükürbəyli yarım stansiyasından Şuşaya çəkilən 110 kilovoltluq yüksək gərginlikli elektrik xətti üzrə işlər sürətlə davam edir. Ümumi uzunluğu 75 kilometr təşkil edən Füzuli-Şuşa hava xətti 2 dövrəli olacaq ki, bu da qəza baş verərsə fasilə yaranmaması üçün elektrik yükünün bir xəttin üzərindən ikinci xəttin üzərinə keçirilməsinə imkan verəcək. Artıq hava xəttinin 100-ə yaxın dayağı basdırılıb və 15 kilometr məsafədə naqillər asılıb. Füzulinin Şükürbəyli, Xocavəndin böyük tağlar, Şuşanın Daşaltı kəndindən keçən yüksək gərginlikli hava xətti Şuşa şəhərindəki mövcud yarım stansiyaya daxil olacaq. Lakin bir müddət sonra hazırda Şuşada tikilməkdə olan 110, 35, 10 kilovoltluq yeni yarım stansiyada işlər başa çatan kimi xətt açılaraq ora montaj ediləcək. Bütün sahələrdə olduğu kimi energetikada da energetiklərin ən böyük arzusu Şuşa başta olmaqla Qarabağa elektrik enerjisinin çəkilməsi, gərginliyin verilməsi idi. Yəni Şuşada öz işığımızın yanması energetiklərin ən böyük arzusu idi və ən çətin reliefdə, meşə, dağ massivində, keçilməz yollarda, yağışda, qarda, dumanda bu işlər həyata keçirilir. 110 kilovoltluq Füzuli Şuşa xətti yaxın müddətdə istismara veriləcək və bununla da uzun illərdən sonra Şuşada öz işığımız yanacaq.